Kürdəmirdə yollar qana boyanıb. Ağır yol nəqliyyat hadisəsi Ağsu Kürdəmir İmişli yolunun Kürdəmir rayonunun Sorsor kəndindən keçən hissəsində qeyd alınıb. İmişli rayon sakini 54 yaşlı Abbas Kərimovun idarə etdiyi Mercedes markalı avtomobil Kürdəmir rayon sakini 37 yaşlı Ceyhun Piriyevin idarə etdiyi Nissan markalı avtomobillə toqquşub. Nəticədə Mercedes markalı avtomobildə olan 6 nəfər həlak olub, 5 nəfər isə yaralanıb. Hadisə yerinə dövlət yol polisi və təcili tibbi yardım əməkdaşları cəlb edilib. Yaralılar dərhal Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.